Su üzərində yeganə sənət olan Ebru sənəti rənglərin harmoniyasını daşıyır. Sanki rənglər hər bir insanın öz daxili dünyasını əks etdirir. Ebru sənətinin mənşəyi barədə müxtəlif versiyalar var. İddia olunur ki, Ebru'nun vətəni Buxara şəhəridir. Daha sonra Farslar, Hindlilər, Osmanlı türkləri də bu sənəti dərindən öyrəniblər. Hazırda isə Ebru sənəti əsasən türk ustalar tərəfindən yaşadılır. Azərbaycanda da bu sənəti sevənlər çoxdur. Onlardan biri də Sevinç Əliyevadır. Sevinç xanım 5 ildir ki, Ebru sənəti ilə məşğuldur. 2 il əvvəlcə Azərbaycanlı bir Ebru'cun sayəsində bu sənəti tanıdım. Daha sonra demək olar ki, tək başına bu sənəti öyrənməyə çalışdım. Amma əsas sirlərini türk ustasından öyrəndim. Ebru sənəti tamamilə təbii materiallarla işlənir. Bu proses qatılaşdırılmış su üzərində aparılır. Boyalar əsasən torpaqdan hazırlanır. Sonra bu boyalar mərmər üzərində əzilir. Daha sonra içərisinə malqaradan alınan öd qatılır. Bu boyanı həm incəldir, həm də suyun üzərində qalmasına imkan verir. Həmçinin boyalar göy qurşağı kimi bir-birinə qarışmır və onun yapışqanlıq xüsusiyyəti təmin olunur. Bütün bu gördüyünüz sarı, hətta bu əlvan çəhra rəng torpaqdan, oksid boyalardır, yəni belə deyək, daşdan hətta alınma, hisdən alınma boyalardır. Yəni hamısı təbiidir və hətta fırçası at quyruğudur. Fırçanın gövdəsi isə qızıl güldür. Yəni bu gec kifləndiyi üçün, gec xarab olduğu üçün, həm də daha, necə deyim, biraz elastik olduğu üçün bundan istifadə edirlər. Sənətini bu cür kəlağayların, ipək parçaların üzərində də ərsəyə gətirmək olar. Lakin bu, əsl Ebru'nun özü deyil, sadəcə parçalar üzərində əks olunmuş bir nümunədir. Ebru çanikası ilə yaradılan digər Ebru, kimyəvi Ebru boyalar var. Kimyəvi Ebru boyaları vasitəsilə eyni su, sadəcə su eyni qalır və fırçalar, bizlər, məsələn, bu biz alətləri, onları istifadə edə bilirik. Amma boyaların özləri kimyəvi qatqılarının alınan boyalardır. Və onlar parçanın, hətta keramik qabların üzərində istifadə etmək olur. Çətin, əmək istəyən, düzəliş imkanı, təkrarı olmayan bir sənətdir Ebru. Boyanın su üzərində rəqsi, naxışların istədiyimiz formada alınması səbir tələb edir. Gülnar İlqar qızı, Qurban Hüseynov, Tele Səhər.